Azərbaycanda 61 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdiriliblər. Ümumilikdə ölkəmizdə koronavirus infeksiyasına yoluxmuş 359 şəxsdən 26 nəfər müalicə olaraq sağalıb, 5 nəfər vəfat edib. 328 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Onlardan 7 nəfərin vəziyyəti ağır, 17 nəfərinki isə orta ağır qiymətləndirilir, digərlərin səhhəti stabildir. Azərbaycanda müxtəlif karantin zonalarına yerləşdirilir. 4518 nəfər müayinəsi ilə bağlı müvafiq tədbirlər həyata keçirilir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 35 minə yaxın test aparılıb.